Anal Vətən Partiyasının Qadınlar Şurasının təşəbbüsü ilə Salyan və Neftçalada 84 şəhid ailəsi ziyarət olunub. Ana Vətən Partiyasının Qadınlar Şurasının təşəbbüsü ilə 1-ci və 2-ci Vətən müharibəsi şəhidlərinin anaları ziyarət olunub. Ana Vətən Partiyası Qadınlar Şurasının sədri Günay Ağamalı, Xidmət Orucov, Salyan rayon icra hakimiyyətinin başçısının müavini Təranə İsmayılova, Ana Vətən Partiyasının Qadınlar Şurasının üzvləri şəhid analarımızla görüşüb. Onları 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik ediblər. Ərazi bütövlüyümüz uğrunda canlarından keçmiş vətən oğullarının əziz xatirəsini yad etmək, onların ailəsinə, doğmalarına diqqət və qayğı göstərmək hər birimizin mənəvi borcudur. Ana Vətən Partiyasının Qadınlar Şurasının sədri Günay Ağamalı qeyd etdi ki, baş tacımız olan şəhid analarını ziyarətimiz davamlı olacaqdır. Lalə Əliyeva, Səmir Şahlaroğlu, Dünya TV.